Auzubillahi minashaitanir racim. Bismillahirrahmanirrahim. Rabb salla ala Muhammad wa alihi tayyibin attahirin. Wa bih nestein wa huwa khairu nasirin wa muin. Hamza salamlayiram. Dua edən Allah'tan Quran-ı Kerim maarifini öyrənməkdə zəhin açılığı diləyirəm. Quran-Kərim-in təfsirində məsum imamlarımızın kəlamlarına olan ehtiyacımız. Yəni bu mövzu adı altında olacaq inşallah bugünkü dərsimiz. Yəni Quran-Kərim-in təfsirində məsum imamlarımızın hədislərinin rolu. Quran-Kərim bir müstəvidə, yəni dərin mənada o cümlədən ayələrin batını mənasının izahını vermək Yəni bu haqqda Usul-i Kafi də gözəl hədisimiz var. Qurani-Kərimi başa düşmək də insanları bir neçə qismə bölür. Birinci yerdə məxsum imanlarımız yer alır. Qurani-Kərimin batının mənasını təfsirnə vermək ki, təvil də adlandırılır bu yalnız məxsum imanlarımıza aiddir. Və ondan aşağı mərtəbədə başa düşmək üçün alimlərimizə məxsusdur. Daha müəyyən müstəvidə isə səthi mənada avam, yəni adi insanlara, alim olmayan insanlara məxsusdur. Dəyənimiz kimi Qurani-Kərimin bir müstəvidə dərin mənada o cümlədən ayələrin batını mənası bəyan etmək Baxtının mənasından əlavə ayələrin aid olduqları yerlərə dəqiq tətbiqini hansı ki məsum imam əgər bu izahı verməsəydi, məsum olmayan şəxs ayənin məzmununu falan yerə də, məsəl üçün, aid olduğunu, bu ayədə falan mətləbin də gizləndiyini asanlıqla deyə bilməzdi. Məsum İmam ayələrin batını mənalarını işıqlandırır. Bu 1-ci məsələ. Bundan əlavə Məsum İmam Quran ayələrinin şamil olduğu yerləri dəqiq bəyan eləyir. Məsəl üçün Allahu Taala müttəqiləri tanıtdırarkən, muhsin insanları vəsf edərkən onların xüsusiyyətlərini sayarkən belə buyurur. Vafi əmvalihim haqqun lis-saile vel-mehrum onların mallarında yani muhsin insanların müttəqilərin mallarında məhrum və kimsəssizlərə məxsus vacib bir haqq var bir nəfər imam sadeqə (r.s.)dan bu ayə haqqında soruşur bu, bu vacib haqqın xums və ya hütə zəkat olduğunu soruşur Bu nədir? Xumsdur yoxsa zəkatdır? Səhabə İmamdan soruşur. İmam buyurur: "Xeyr. Vallah bu xums və ya və zəkatdan ayrı bir vacib haqqdır." Yəni Məslim olan şəxs malının xums və zəkatını vermiş olsan da belə ehtiyaclı bir müsəlmanı görsən, əl tutmalısan. Yəni ehtiyazlı bir müsəlmanın sənin malında vacib bir haqq var. Ona məxsus bir vacib haqq var. Bu xums və zəkatdan başqa bir haqqdır. Xumşunu vermiş olsan da belə ehtiyaz içində olan müsəlman qarşısında məsuliyyətdən azad olmursan. İmam hədisi belə açıqlayıcı izah verir. İndi gələk. Əgər məsum imam ayəyə belə bir izah verməsəydi, Biz də həmin səhabə kimi belə başa düşəcəyidik ki, ayədə sözü keçən vacib haqq ya xumusdur, yaxud da zəkatdır. Deməli məhsum imamlar bir çox hallarda, yəni bizim təfsir-ribai, hədis təfsiri olan kitablarımıza müraciət etdikdə bu qəbildən olan məqamlar çoxdur. Məhsum imamlarımızın ailələri bir çox yerlərdə Yeni mistaqlar, yeni nümunələr ayələr üçün izah ediblər, kəşf ediblər ki, əgər məsum imam həmin ayənin fılan yerlərə şamil olduğunu bəyan etməsəydi, biz bunu bilməzdik. Biz bu Biz bu ayənin ayə-i Quranın, Kərimən ayələrin bu yerlərə də şamil olduğunu nə ilə bilməzdik, kəşf edə bilməl, bilməzdik. Deməli, məsum imamların o hədisləri, Qurani Kərimən təfsirində Ayələrin batının mənasını izah etməkdən əlavə Quran-ı Kərimin elə zahirdə şamil olduğu bir sıra yerləri də nənir, bəyan eləyir. Allah Mutaal bizlərə Quran-ı Kərimin ayələrinə təfsirin, Quran-ı Kərim marifini öyrənməkdə tövfiq və niyyət eləsin.